Deputat Fazil Mustafa'nın güllələndiyi kadrlar sosial şəbəkələrdə yayılıb. Qeyd edək ki, Fazil Mustafa ağır çaplı deska silahından atəş açıldı və o atılan bütün güllələrdən yayına bilib. <Sessizlik> Dətgah Fazil Mustafa'nın hücuma məruz qalmasında şübhəli məqamların olduğunu bildirib və deputatın evində əməliyyat artırış tədbirləri həyata keçirilib. Əməliyyat zamanı Fazil bəyin çıtsız növbə yazdığı inşaat tapılıb. Həmin inşaanı sizlərə təqdim edirik. Lan adam Fazildir. Atanın adı Gəzənfərdir. Qonşular atana Gəzənfər deyir. Atanın bu adı xoşlanır. Atanın 5 mərtəbəli evi var. Dərin qabağında hocalı yazılıb. Atanın ofisi də var. Ofisin qabağına masaj zalı r yazılıb orada çoxlu xalalar var. O xalalar hər gün mənə şokolad verirlər. Bəzi vaxtlar pul da verirlər. Atam mənə deyir ki, oğlum, sən də mənim kimi ictimai xadim ol. Amma mən deyəndə rənim olmaq istəyirəm. Dayım isə deyir ki, sən qəzənfərin oğlu sən. səndən olmaz. Mən isə qərar almışam ki, ata b kimi olmayacağam. Kişi olacağımda gözlüm revo olacam. Fazil Qəzənfərin oğlu. Üzəsinə zəhmət. Bu yerə sülh çək.